Asan Könüllüləri Təşkilatının fəaliyyətə başlamasından 10 illiyi münasibəti ilə Könüldən 10 il adlı yubiley tədbiri baş tutub. Əvvəlcə Asan Könüllülərinin Prezident İlham Əliyevə müraciət ünvanlanıb. İştirakçılar Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən dövlət gənclər siyasəti çərçivəsində könüllülük fəaliyyətinin bir hərəkat kimi geniş vüsət aldığını, bu istiqamətdəki tədbirlərin müstəsna əhəmiyyətini vurğulayıb. Bildirilib ki, Asan Könüllülərinin 10 il öncə yaratdıqları təşkilat tərəfindən reallaşdırılan tədbirlər 10 minlərlə gəncin şəxsi inkişafının dəstəklənməsinə, peşəkarlıq bacarıqlarının və kariyer imkanlarının genişləndirilməsinə əvəzsiz töhfələr verib. Sonda təşkilatın fəaliyyətinə dair hesabat xarakterli müxtəlif video çarxlar nümayiş olunub.